Təbii ki, terroru kimin törətməsindən asılı olmayaraq Rusiya konkret hədəf seçib və hədəf də Ukraynadır və uzun müddət həyata keçirmək istədiyi, amma daxili gərginlikdən ehtiyat elədiyi ümumi səfərbərliklə bağlı qərar vermə yarımasındadır. Təbii ki, 2 ildən artıq davam edən müharibə nəticəsində hər iki tərəfdə canlı qüvvədə xeyli itkilər olduğu bir vaxtda səfərbərlik mütləqdir, yəni yeni qüvvələrin orduya cəlb olunması mütləqdir və Rusiya da bu məqamdan istifadə edərək, yəni ümumi Ukraynaya nifrət fonunda belə bir səfərbərliyi həyata keçirmək niyyətindədir. Təbii ki, Ukrayna tərəfi baş verənlərdə onun günahı olmadığını deyir və bu tamamilə düzgündür. Çünki Ukrayna yaxşı dərk edirdi ki, Rusiyada cəbhəyə gəlməklə bağlı, insanların səfərbər olunması ilə bağlı çox böyük problem var. Əhali, insanlar demək olar ki, döyüşdən faktiki olaraq imtina edirlər və uzun müddətdir davam edən müharibənin tezliklə dayanmasını istəyirlər. Və belə bir ərəfədə Ukraynanın Rusiyada, Koksiti'da insanlara qarşı, dinc insanlara qarşı terror aktı həyata keçirib, Rus əhalisinin Ukraynaya qarşı daha sıx birləşməsi təbii ki, Ukraynanın marağında deyildi və bu baxımdan da Ukraynanın bu terror aktında əli olmasını iddia etmək təbii ki, düzgün deyil, düzgün mövqe deyil. Amma təsiri olacaq bu müharibəyə? Təbii ki, təsiri olacaq. Yəni, Rusiya tərəfi artıq bir neçə müddətdir ki, müharibəni öz sərhədlərində artıq hiss eləməyə başlayıb. Ukrayna tərəf Rusiyanın ayrı-ayrı vilayətlərində əsasən neft bazalarını hədəf alan hücum əməliyyatlarını həyata keçirməyə başlayıb və bu da Rusiyanı olduqca narahat edir. Ona görə də Rusiya bütün imkanlarından istifadə edib bu hücumların yatırılması və daha geniş əməliyyatların həyata keçirilməsi üçün addımlar atacaq. Rəşad bəy, istərdim ki, bir sual da ünvanlayım. Qısa şəkildə bu sualıma da cavab verməyinizi xahiş eləyəcəm. F-16 məsələsi hazırda gündəmdə olan əsas məsələlərdəndir. Ukrayna tərəfi də bunu sevinclə qarşılayır. Deyirlər ki, F-16 lazımi silahlarla birgə verilsə, o zaman biz ruslarla istədiyimiz formada mübarizə apara biləcəyik. Amma Rusiya tərəfinin açıqlamalarına nəzər yetirdikdə F-16 məsələsi qırmızı xətləri kimi görünür və nüvə müharibəsinin həm də başlaması kimi bunu xarakterizə edirlər. Yəni, Rusiya bu addımı ata bilər tezisi üzərində dayanırlar. F-16-ların Ukraynaya verilməsi sizcə müharibədə siyasi baxımdan dəyişikliyi yaradacaqmı? Çünki son vaxtlarda deyilirdi ki, ən azından sülh danışıqları gedə bilər. Amma görünür, bu proseslərdən sonra mümkünsüz olacaq. F-16-larla bağlı məsələ bilirsiniz ki, keçən ildən etibarən gündəmdədir və Ukrayna tərəfi davamlı şəkildə öz müttəfiqlərindən F-16 tədarükünün həyata keçirilməsini istəyir. Nəhayət, keçən ilin may ayında Niderland və Danimarkanın rəhbərliyi ilə Ukraynaya F-16-ların tədarük olunması ilə bağlı bir koalisiya yaradıldı və ilkin olaraq adını səhv ölkələr tərəfindən 43 F-16 təyyarəsinin veriləcəyi ilə bağlı ümumi razılıq əldə olundu. Amma həmin ərəfədə Ukrayna tərəfinin pilotlarının hazırlıq məsələsi gündəmə gətirildi və bir neçə aylıq təlim kursu həyata keçirildi və qərar qəbul olundu ki, 2023-cü ilin sonuna qədər həmin F-16-lar artıq Ukrayna tərəfinə tədarük olunacaq. Amma sonda biz yenə də həmin vaxtın uzadıldığını şahid olduq. Dekabr ayında keçirilən ümumi yığıncaqda F-16-ların bu ilin yaz aylarında tədarük ediləcəyi ilə bağlı bir bəyanat səsləndirildi. Ayrı-ayrı ölkələr isə, xüsusən də Belçika, ümumiyyətlə 2024 deyil, 2025-ci ildən etibarən F-16 tədarük edə biləcəyini bildirmişdi. Amma nəticə etibarilə verilən vaxt və qərar qəbul olunduğu müddət artıq yaxınlaşıb, yəni artıq yaz aylarıdır və Ukrayna tərəfi də haqlı olaraq həmin F-16-ların təmin edilməsini istəyir. F-16-ların təmin edilməsi təbii ki, vəziyyəti dəyişə bilər. Çünki Ukraynanın 2 il ərzində müharibədə biz itkilərinə baxdıqda görürük ki, əsasən hava hücumundan müdafiə sistemlərində çox böyük boşluq var və F-16-lar bu boşluğu doldurmaq iqtidarındadır. Amma Rusiya, Ukraynanın müttəfiqlərinin
yenə də prosesi uzadacağı və yaxud da yenə də hansısa bəhanələrlə F-16 tədarük etməsindən imtina etmək ehtimalı da kifayət qədər yüksək Çox sağ olun. Və adınız qeyd edildiyi səbəblərdən dolayı.